Qusar rayonunun Hil kəndində su təchizatı sisteminin tikintisi layihəsinin icrasının başa çatması münasibəti ilə tədbir keçirildi. Mərasimdə Yaponiyanın Azərbaycandakı səfiri Teriyuki Kataoiri, Qusar rayon icra hakimiyyətinin başçısı Şair Alxasov, Milli Məclisin deputatı Azər Badamov, rayon ictimaiyyətinin nümayəndələri və kənd sakinləri iştirak etdilər. Çıxışlarda bildirildi ki, layihə çərçivəsində 7,7 kilometr su borusu çəkilib. Su anbarı və 2 su bulağından ibarət yeni su təchizatı sistemi qurulub. İmumi dəyəri 83.320 ABŞ dolları olan layihədən kəndin 3.000-dən çox sakini faydalanacaq. Kəndimizdə də gün-gündən o sosial ki problemlər var idi. Onlar hamısı həll olunur, aradan çıxarılır. Kənd əhalisinin güzəranının yaxşı olması üçün əsas lazım olan bir vəsait sudur. O su problemi də bugün görürsünüz ki, həll olundu. Kəndimiz çox böyük idi, sudan əziyyət çəkirdi. Neçə illərdir sudan əziyyət çəkmişik. Bu illəri bu sizin sayənizdə, bu səfirliyin sayənizdə, bu su problemini həll etdiyinizə görə öz təşəkkürümüzü sizə bildiririk. Qusar rayonunun Hil kəndində su təchizatı sisteminin təkmilləşdirilməsi layihəsi üzrə qrant müqaviləsi bu ilin mart ayında imzalanıb. Bu, Qusar rayonunda Yaponiya hökumətinin dəstəyi ilə icra olunan 4-cü layihədir. Bundan əvvəl Qusar şəhər 5 nömrəli məktəb binasının bərpası, Piral və Yasab kəndlərində su təchizatı sisteminin tikintisi həyata keçirilib. Tehran Orucoğlu, Məhərrəm Feyzullayev, Qusar.